birləşdirilmiş versiyası yaradıldı ki, bunlardan biri de Azərbaycan hava hücumundan müdafiə qüvvələrinin arsenalında yer alan S-300 PM-2 favorit NATO kodadır. SA-20B Gargoyl uzaq mənzilli hava hücumundan müdafiə sistemidir. Bu sistem mühüm obyektleri qısa mənzilli ballistik və qanadalı raketlerden, qırıcı və bombardımansı təyyarələrdən, eləcə də pilotsuz aparatlardan qorumaq üçün nəzərdə tutulub. S-300 PM-2 sistemi 1996-cı ildə yaradılıb. Sistemin tərkibinə 48 N6-Y2 raketi daxildir. Bu raketin uzunluğu 7,5 metr, diametri 519 mm, ümumi ağırlığı 1800 kg. Döyüş başlığının ağırlığı 150 kg. Ateş məsafəsi hava hədəflərinə qarşı 3 kilometrdən 200 kilometrə qədər, ballistik raketlərə qarşı 40 kilometr. Ateş hündürlüyü hava hədəflərinə qarşı 10 metrdən 27.